Fevralın 2-sində Azərbaycan Prezidenti İlham Əliyevin sədirliyi ilə 2015-ci ildə Bakıda keçiriləcək 1-ci Avropa oyunlarının təşkilat komitəsinin 1-ci ilk iclası olub. Prezident İlham Əliyev keçən ilin dekabrında Avropa Olimpiya Komitəsinin baş məclisində 1-ci Avropa oyunlarının Bakıda keçirilməsi ilə bağlı qəbul edilən qərarı böyük tarixi hadisə adlandırdı. Bununla əlaqədar yanvarın 17-sində təşkilat komitəsinin yaradıldığını deyən dövlətimizin başçısı Avropa Olimpiya Komitəsinin bu qərarı qəbul etməsində ölkəmizin beynəlxalq nüfuzunun böyük rol oynadığını bildirdi. BMT Təhlükəsizlik Şurasının üzvü olan Azərbaycanda son 9 ildə sürətli iqtisadi inkişafa nail olunduğunu deyən Prezident İlham Əliyev, ötən il beynəlxalq aparıcı reyting agentliklərinin ölkəmizin kredit reytingini artırdığını diqqətə çatdırdı. Dünya İqtisadi Forumunun hesablamalarına görə isə Azərbaycan iqtisadiyyatı inkişafına görə MDB'de birinci, dünyada 46-cı yerdədir. Ölkəmizin dünya siyasi və iqtisadi elitasında müsbət imicə malik olduğunu deyən dövlətimizin başçısı qeyd etdi ki, son illərdə Azərbaycanda güclü idman infrastrukturunun yaradılması, Bakının inkişafı ilə bağlı işlərin görülməsi və əlbəttə ki, Azərbaycanın mötəbər tədbirləri keçirmək təcrübəsi Avropa Olimpiya Komitəsinin qəbul etdiyi qərarı şərtləndirən mühüm amillər sırasında olub. Ən əsası isə bu oyunların Bakıda keçirilməsinə Azərbaycan əhalisi də öz dəstəyini bildirib. Biz bu tədbirləri keçirməklə və öz təşkilatçılıq qabiliyyətimizi göstərməklə bir növ yeni standartlar tətbiq edirik. Bu artıq Azərbaycan standartlarıdır. Çünki istənilən beynəlxalq tədbir Azərbaycanda, Bakıda yüksək səviyyədə keçirilir və hesab edirəm ki, Avropa oyunları da yüksək səviyyədə keçiriləcəkdir. Azərbaycan indi dünyada idman dövləti kimi tanınır və London Yay Olimpiya oyunlarında qazanılan tarixi qələbə bunu bir daha təsdiqləyir, deyən Prezident İlham Əliyev artıq oyunların başlanmasına 2 il qaldığını söylədi və əmin olduğunu bildirdi ki, müvafiq qurumlar oyunların yüksək səviyyədə keçirilməsi üçün əllərindən gələni əsirgəməyəcəklər. Azərbaycan Prezidenti ötən il ölkəmizdə keçirilən Eurovision beynəlxalq mahnı müsabiqəsinin yüksək səviyyədə baş tutduğunu dedi və müsabiqə tarixində ən gözəl təşkilatçılığın Bakıda nümayiş etdirildiyini diqqətə çatdırdı. Buna görə də əmin olduğunu bildirən dövlətimizin başçısı dedi ki, Avropa Olimpiya Komitəsinin etimadını Təşkilat Komitəsi Mehriban Əliyevanın rəhbərliyi altında doğrulacaq. Təşkilat Komitəsinin sədri Mehriban Əliyeva çıxışında bildirdi ki, 1-ci Avropa oyunlarının Bakıda keçirilməsi beynəlxalq ictimaiyyətin ölkəmizə olan inamını göstərir. Bundan əlavə son illərdə Azərbaycanda keçirilən çoxsaylı beynəlxalq idman tədbirləri, idmançılarımızın yarışlarda qazandığı uğurlar Avropa Olimpiya Komitəsinin qərarını şərtləndirən mühüm amillər sırasındadır. Azərbaycanda keçirilən beynəlxalq tədbirlərdə, o cümlədən Avropa və dünya çempionatlarından Eurovision 2012 mahnı müsabiqəsində əldə etdiyimiz təcrübəyə əsaslanaraq 1-ci Avropa oyunlarının da ən yüksək səviyyədə keçirilməsi üçün əlimizdən gələni əsirgəməyəcək və bütün gücümüzlə çalışacaq ki, göstərdiyiniz etimadı doğrudaq. Hazırlıq işləri barədə məlumat verən Mehriban Əliyeva bildirdi ki, Avropa oyunları 2015-ci ilin iyun-iyul aylarında keçiriləcək. 5000 idmançının iştirak edəcəyi bu tədbirə qatılacaq rəsmi nümayəndə heyətlərinin sayı 1000 olacaqdır. Tədbiri 2000 beynəlxalq kütləvi informasiya vasitəsinin nümayəndəsi işıqlandıracaq. İlkin razılığa əsasən oyunların proqramına 28 olimpiya idman növündən minimum 12 və 2 qeyri-olimpiya idman növü daxil edilib. Artıq yarışların keçiriləcəyi yerlər də müəyyən olunub. Bu sırada Heydər Əliyev adına idman konsert kompleksi, Tofiq Bəhramov adına Respublika stadionu, Baku Kristal Hall, Əl Oyunları Sarayı, Sərhədçi İdman Kompleksi, Baku Expo Mərkəzi var. 2015-ci ilə qədər 65.000 tamaşaçı tutumlu Olimpiya stadionunun, gimnastika və su idmanı kompleksinin tikintisinin başa çatdırılması nəzərdə tutulur. Avropa Olimpiya oyunlarının açılış və bağlanış mərasimlərinin Olimpiya stadionunda keçirilməsi planlaşdırılır. Mehriban xanım Əliyeva qeyd etdi ki, mərasimin loqotip və şüarının müəyyən edilməsi, simvolunun seçilməsi, himninin bəstələnməsi ilə bağlı müsabiqə elan edilib. Qalib idmançılara təqdim olunacaq medallar isə Milli Olimpiya Komitəsi tərəfindən hazırlanır. İdmançıların yerləşdirilməsi, jurnalistlər üçün iş şəraitinin yaradılması, informasiya dəstəyi məqsədi ilə internet portalının, müxtəlif nəşrlərin hazırlanması, banner və posterlərin quraşdırılması, yayım hüququnun verilməsi ilə bağlı müvafiq təşkilatlarla iş aparılır. Sonra Gənclər və İdman Naziri Azad Rəhimov, Daxili İşlər Naziri Ramil Usubov, Nəqliyyat Naziri Ziya Məmmədov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə və Olimpiya çempionu Namiq Abdullayev görüləcək işlər və qarşıda duran vəzifələr barədə məlumat verdilər.
Artıq hazırlıq işlərinə başlandığını bildirən Prezident İlham Əliyev ilk növbədə hər bir istiqamət üzrə fəal işin aparılmasının vacibliyini diqqətə çatdırdı. İdman obyektlərinin hazırlanması, yeni idman qurğularının tikintisi ilə əlaqədar işlərin vaxtında və keyfiyyətlə aparılmasının vacibliyini vurğulayan dövlətimizin başçısı, idmançıların və qonaqların yerləşdirilməsi, yeni otellərin tikilməsi, turizm marşrutlarının müəyyən edilməsi, nəqliyyat, təhlükəsizlik sahəsində tədbirlərin gücləndirilməsi ilə bağlı tapşırıqlarını verdi. 1-ci Avropa Olimpiya oyunlarının yüksək səviyyədə keçiriləcəyinə bir daha əminliyini bildirən Prezident İlham Əliyev təşkilat komitəsinə fəaliyyətində uğurlar arzuladı. Sonda xatirə şəkli çəkdirildi.